Qozla balın qarışımı. Ümumiyyətlə qozla balın qarışımı nə üçün faydalıdır? Qozla e, balın qarışımı balın qarışımları arasında ən çox istifadə olunan, ən çox sevilən, həm uşaqlar, həm böyüklər, yəni ki, olduqca faydalı, çox gözəl bir məhsuldur. Ümumiyyətlə e, qozun həm e, ləpə halında birlik qarışımı e, hazırlama mümkündür, həm də daha çox faydaları olan ə qozun yetişməmiş dövründə, yəni ki, körpə yaşıl qozlar götürülür. Ə, i̇çərisi bəkiməmiş halda. Bax, onun özünə balla qarışdıranda olduqca faydalı bir məhsuldur. Bilirsiniz ki, qozla bal qarışımı o da, yəni ki, immunitet zəifliyində, ümumiyyətlə bu qarışım bədənin xəstələrə qarşı mübarizə funksiyasını gücləndirən bir qarışımdır. E, Kimdə qalxana bəzən vəzinin fəaliyyətində, yəni ki, problem varsa, bax bu insanlar yorşaşmadığında Morgan's təmir bu kimi elmlərdən çalışmazlığında bu qarışım çox faydalıdır. Kişilərdə xüsusilə yəni ki, kişi sağlamlığının qeyd eləmirəm. Yəni biraz potensiyalda zəifliyi olan insanlar bax bu qarışımdan illər boyu ki, qıta qəlblərdən istifadə edir. Bunun dəfələrlə artıq sınaqdan keçmiş bir reseptdir. Möhtəşəm bir məhsuldur. İstər mədə bağırsaq fəaliyyətində, istər Ürəy damar e, sisteminin fəaliyyətində olduqca təsirlidir. Yəni uşaqlıqdan böyüyə hər kəsin istifadə edə biləcəyi bir təbii qarışımdır. Əlbəttə İlham bəy, düz vurğulursunuz təbii ki, bunu böylərimizdən də eşitmişik. Sadəcə olaraq bəzən olur ki, vurğulu illər ki, bəs ə, həm qozun, həm balın təzqi yüksəltməsində problem yarada bilər. Bu birbaşa belədirmi? Ümumiyyətlə bu qarışım hansı mən, bir təzyiqə e, təsir dəfə, göstərir? Mi? Hər dəfə demişəm bunu. Yəni ki, biz düzdür bunların faydalarından danışırıq, amma keçəndən halda hər bir şeyin artıq qəbulu e, yan təsirlər verə bilər, fəsaddlar verə bilər. Ona görə xüsusilə balın e, bəzi hallarda mən tez-tez eşidirəm ki, bunu bilmirəm, satmaq naminə deyirlər, niyə üçün deyirlər? Yəni bal təzyiqi qaldırmır. Əslində yanlış fikirdir. Bal özü tonuslandırıcı bir qidadır və təzyiqi qaldıra bilər. Və buna görə də yəni ki, təzqi yuxarı yüksək olan insanlar balı qəbul edən zaman yaxşı olar limon şirəsindən istifadə etsinlər, bir balaza yəni ki, digər insanlarla müqayisədə ehtiyatla davransınlar.